Oyadı bu yuxudan bir yay səhəri. Oyadı bu yuxudan bir yay səhəri. Uşaqlar, atanız gəldi deyərdi. Anam da unudub dəmi kədəri, talihim üzümə güldü deyərdi. Yuxum çin olardı, geri gələrdi. Bu həsrət, ayrılıq yetərdi sona. O mənə gəlmişəm, oğul deyərdi. Mən isə ağlayıb deyərdim ona. Deyərdim dərdindən anam qocalıb, o qara telləri bəyaz qar olub. Həsrətin gəncliyin əlindən alıb, tənhalıq hər zaman ona yar olub. Atamın yoxluğun hiss edən zaman, toyumda kövrəlib ağladım yaman. Arzusu toyumda oynamaq idi, qoydu bu arzusun gözündə düşman. Anamın ürəyi yandı alışdı, mən bunu bilməyim deyə çalışdı. Dedilər danışsın bəyin atası, atamın yerinə dayım danışdı. Dayımın gözləri dolsa da o gün, gül kimi saralıb solsa da o gün, əl açıb oynadı kədərlənməyim, halımdan xəbərdar olsa da o gün. Sətin ki bir adam dadıma çata, bu fikri xəyalı başımdan ata. Şəklinə baxaraq söylədim o gün, oğlunun toyudur, harda sanata. Şəklinə baxaraq söylədim o gün, Eminin toyudur, harda sanata. Çox sağ olun, qardaşlar. Ha, Allah rəhmət.